Hələ gülmə, gülməyinə çox qalıb. Hə deməyə hələ neçə yox qalıb. Kaman yerdə, göydə hələ ox qalıb. Bu dünyanın tünlüyündən bezikmə. Tünlük bizi hər tərəfdən sıxıbdı. O dünyada ruh ruh üstə çıxıbdı. İnsanoğlu gördüyünə söz deyib. Kör olsa da gözlərinə göz deyib. Tanrı ömür verib, sonra döz deyib. Təklik özü tək qala bilmir daha. Evimizi tünlük yaman yıxıbdı. O dünyada ruh ruh üstə çıxıbdı. Bir yəhər durmadı həsrət belində. Bir qəpik qalmadı yolçu əlində. Yenə qarğış gəzir insan dilində. Nə yaman ağarmış bulud kölgəsi. İçimdə qaralan köçəri səsi. Deyəsən ölümün məndə gözü var. Bəlkə də deməyə qardaş sözü var. Elə bil sinəmdə dəvə dizi var. Nə yaman ağarmış bulud kölgəsi. İçimdə qaralan köçəri səsi. Üzük var, taxmağa bir barmağım yox. Yollar var, ayaqsız yol yormağım yox. Yamaq vurmağa da öz bayrağım yox. Nə yaman ağarmış bulud kölgəsi. İçimdə qaralan köçəri səsi. Nə vaxtsa sevdiyim, fəqət nədənsə unutduğum dolu, ağır akordlu bir musiqi kimi çıxdın qabağıma. Və çalındın, səsləndin yaddaşımın neçə simi sınmış yorğun sazında. Bir səsə, bir akorda, bir indiyə büründük bir anda. Büründük ki, bircə an qalıb dominantada, enək yenə tonikanın ayrılığına. Və indən belə bir daha gələ bilməyək üz-üzə, bir daha çalınmayaq bir akordda. Bilək ki, ömür qürbətdir payız günündə. Bıxdım, bezdim, təngə gəldim həqiqətdən, doğrudan. Yalan həsrətindəyəm. Elə bil erkək məclisində gözəl qadın yadıma düşüb. Gəl gözəlim, gəl sevgilim yalan. Narın qum tək süzülür barmaqlar arasından. Eşitdiyin, dediyin boş həqiqət, boş yalan. Rəngsiz qan axıb gedir sözlərin yarasından. Yaşadığın günlərin ağından, qarasından. Diri çıxa bilsən də insanlar dünyasından. Can qurtara bilməzsən quş səsinin yasından. Gəlib bura çıxmısan dünyanın harasından? Geri dön, geri qayıt zərərin yarısından. Doymaz divarlar yağışdan. Su axar aynaların üzü ilə, yağış yağır neçə gündür şəhərdə. Yağış göy üzü ilə, göy üzünün qara bulud gözü ilə. Orxan Vəliyə. Hamamçının böyük qızı gözəldir. Başmaqçının kiçik qızı gözəldir. Dəlləyin də ortancılı gözəldir. Böyüyün gözləri, kiçiyin sözləri, ortancılın dizləri gözəldir. Boylumusan xanım? Aslandanmı, ayıdanmı düşdü analığına toxum? Qarnını kim döndərdi ana bətninə? Doğacağın kim olacaq? İlk nəfəs dolan kimi ciyərlərinə nərildiyəcək, böyürəcək, yoxsa ağlayacaq doğacağın insan evladı kimi? İnsan gətirəcəksənsə dünyaya, onda qaytar. İndidən qaytar aslanların, ayların insan olmaq röyasını. Geri qaytar heyvan toxumlarını. Kəsilməsin, boğulmasın yar yolda bir musiqidə. İraq ana qarğışından, viran könül bayquşundan. Uçan evin üst daşından yaman gəldi bu sel, yaman. Axdı fələk yağışından. İraq tərsin düz sözündən, yalançının yaş gözündən. Millət çıxanda özündən, başına çarə qıl insan. Haqq yoluna çıxır yalan. İraq quyu nənəsindən, can verənin çənəsindən, elin qara tənəsindən canın çıxar, qurtar canı. Yerdə qalır haqqın qanı. Yenə min qara yuxum bir səhərlə çin oldu. Yenə məni aldadan bir insan, bir din oldu. Yenə sevincə uydu damarım, qanım, ətim. Yenə burnumdan gəldi ölümə xəyanətim. Yenə məni eşikdə gözləyir qara köpək. İstəyir əvvəlki tək gah ulayaq, gah hürək. Fəqət sona dönmədi günün dediyi ağı. Yenə vaxtında düşdü divara gün işığı. Yer üzündə ən gözəl, ən müdrik bir məzar tənhalığı. Hər ötən günün ağırlığı, bahalığı, bu yoxluq bazarında, bu ölüm azarında. Hamımız ömür sürürük durub ölümün hüzurunda. Sevinməyə vaxt mı var? Sevinməyə baxt mı var? Sevinc indi uzaqdır. Sevinc burada yasaqdır. Körpələri demirəm, burada ən ulu, qədim abidələr uşaqdır. Sərin deyil yenə də yurdda ağac kölgəsi. Yenə dərdə sığınıb Azərbaycan ölkəsi. Yuxularımın yarasından axan qan da qalır özgə döşəyində, yorğanında. Nə ev var, nə eşik, nə də yadda qalmış bir laylay. Ay dədə vay, haya getdi ömür. Oduna doğrandı beşik. Yırtıldı nağıl köynəyi. Vuraq mı ona yamaq? Ondansa gəl birgə gedib ağlamağa yer tapaq. O gün bazardan gələndə zəmbildən alma düşdü. Həmən gecə ay işığı su dolu cama düşdü. Ağ aylar qara batdı, dəvələri bastı qum. Buzlardan, səhradan uzaq, evdə neçin yoruldum? Ömür nağıl deyə-deyə yuxuya gedib yatdım. Gözləmədim axırını, əvvəlini unutdum. Yolun indi hayanadır? Kinayəli baxışların bugün kimin payınadır? Mənə baxma, məndən keçdi. Sənin yolun yaşamağa, mənim yolum o yanadır. Çaylar axa-axa, gözlər baxa-baxa bir güllə gəlir. Ölümlə əlbir dil-dilə gəlir. Tüfəng nəğmə deyir güllə səsi ilə, barıt doğmaymış yad nəfəsi ilə. Çaylar görə-görə, gözlər görə-görə, Allah keçib gedir, dünya hürə-hürə. Bu pəncərənin baxarı, o çayın axarı. Ömrümün də axırı bilinmir hara açılır, hara gedir, harda bitir. Deyirlər bir çiçək var, qarda bitir. Deyirlər bir mələk var, dara yetir. Nə onu, nə bunu gördüm. Açıq pəncərədən çaya baxa-baxa, sularla axa-axa günləri başa vururam. Ömrün axırına çıxa-çıxa. Soyuqdur, deyəsən ilan yatıbmış sənin qucağında məndən irəli. Başında əl gəzib, fərqi yox, ya mələk, ya şeytan əli. Yuxudan oyadıb səni bir anlıq, sonra özü yatıb, yenə qaranlıq. Ayın neçəsidir? Qurtarıb sayı bütün günlərin. Ya aprel, ya avqust, ya da mart ayı. Gəl, gəl qurbanın olum. Bircə xoş anın olum. Fəsilləri, ayları, lal olmuş harayları ona buna pay eylə. Orada, burada zay eylə. Saraylara tay eylə. Amma daxma yerini, min nəfəsdən birini, hələ sağkən dirini məndən əsirgəmə, gəl. Gəl, gəl, qurbanın olum. Bircə xoş anın olum. Özün uca saray qal. Sənin viranın olum. Kaş bir bağım olaydı. Hovuzu da dəyirmi. Çox yox, ağac əkeydim. 5, 10, 15, 20. Səhər idman eləyib baş vuraydım hovuza. Enəydim bu yaşımdan 25-ə, 30-a. Cavanlaşaydı canım, bükülməyəydi bel, diz. Yubiley keçirəydim. 90, 95 və 100. Səndən doğma, səndən yaxın bir ayrılıq, bir həsrətmiş. Sənsiz yaşadığım günlər 400 illik əsarətmiş. Bilməzdim susuz dünyada səsinin bulağı varmış. Mirvarinin doğmalığı, bacanağın bağı varmış. Gəl keçək bu daş kəsəkdən, keçək cənnət yolu kimi. Qoy tarixdə adım qalsın Nüşabənin qulu kimi.